Baş sponsor Final Çayı. Salam, sabahınız xeyir olsun. İyulun 6-cı günündə görüşünüzə gəlmişik. Saat 9 tamamdır. Studiyada mən Nigar Cahangir və həmkarım Abbas Ağalizadədir. Sabahınız xeyir olsun. ATV Səhərdə hər birinizi xoş gördük. Ənənəvi olaraq gün başlayıb, ATV Səhər başlayıb, hər kəsə uğurlu gün diləyirik, hər kəsə gümrah bir sabah arzulayırıq və əlbəttə ki, qarşıdakı 2 saat ərzində ATV Səhər izlədiyiniz təqdirdə bir çox mövzulardan agah olacaqsınız, xoş əhval ruhiyyə sizdən bərabər olacaq, studiyamızın qonağı da var, hər zaman olduğu kimi gəlin, ilk olaraq anonslara nəzər salaq, görək bugün nələr olacaq. Kondisioner quraşdırarkən diqqətli olaq. Qurğunun rezin boruları ilə axıdılan su nə qonşuları narahat etməlidir, nə də binanın fasadını dağıtmalıdır. Bu yay ağcaqanadların çox olması nədən xəbər verir? Onlar daha çox kimlərə hücum edir? Ağ tənli insanlarda ağcaqanad dişləməsinə qarşı çox həssas olurlar. Gələn il onun 125 yaşı tamam olacaq. Yəni yaşadığı da 35 il olub. Bu illərin də cəmisi 20-22 ilini o ədəbiyyata, yəni yaradıcılığa sərf edib. Böyük dramaturq Cəfər Cabbarlının nəvəsi Qəmər Bağırova ATV Səhərə babası haqqında danışdı. Bu və digər mövzular haqqında birazdan təfərrüatı ilə sizə məlumat çatdıracaq. Günün mövzusu da olur hər gün. Əlbəttə ki, mövzunu təyin edirik ki, sizlə bərabər fikir mübadiləsi aparaq. Siz də bizə mesaj vasitəsilə öz dəyərli fikirlərinizi, təəssüratlarınızı yazasınız. Mövzumuz çox gözəldir həqiqətən də. Bəli, qonşulardan da mövzumuz. Qonşularla yola gedirsiniz. Yazın görək sizin qonşularınız necədir? Yaxşıdırlar, pislər? Ümumiyyətlə qonşularınızı tanıyırsınız, tanımırsınız? Bu əvvəllərə aid idi ki, əvvəllər hamı, bütün qonşular bir-birinlə çox yaxın olurdu. Sonradan elə bir bu yeni tikillər gəldi filan. İnsanlar var ki, tanıyıram ki, illərdir bir binada yaşayırlar, amma qapı qonşusuyla heç bir-birlərinə salam belə vermirlər. Razıyam. Bu salamdan da əlavə hələ yola gedib getməmək də var. Misal üçün, yay aylarıdır. Kondisionerlərin suyu axa bilər hər hansısa bir qonşunun pəncərəsinə. Bu bir mövzu, tullantının atılmaması, aşağı mərtəbədə qalanlar yuxarı mərtəbələrdən şikayətçidir ki, onlar tullantıları yerə atırlar, konteynerlərə atmırlar. Bu hələ problemlərin bir qismidir. Və yaxud təmir eləyir, səsi çox gəlir. Üst qonşu, balaca uşağı varsa alt qonşunu narahat eləyir. Səs çox olur. Yəni, mövzu çoxdur, geniş bir mövzu. Ona görə də siz də öz fikirlərinizi yazın. Qonşularınızdan razısınız yoxsa yox. Razısınızsa o razı olan tərəfləri yazın. Narazısınızsa həmin məqamları qeyd edin. Biz də efirdə birazdan səsləndirəcəyik. Nömrəmizi də amma xatırladaq. 055-214-99-94. Bu nömrə həm bizim qaynar xəttimizdir, həm də mövzumuz üçündür. Fikirlərinizi də yaza bilərsiniz və təbii ki, sizi narahat edən sosial yönlü problemlərinizi də bu nömrələrə yazmaqla bizə göndərə bilərsiniz. İndi isə dünyada və ölkədə baş verən xəbərlərdən sizə agah edirik. Bugün Bakı Konqres Mərkəzində Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun nazirlər görüşü işini davam etdirəcək. Toplantıda iştirak edən nazirlər müzakirələrə qatırılacaqlar. Bundan əlavə görüşdə hərəkatın gündəliyi ilə bağlı çoxsaylı əlavə tədbirlərlə yanaşı yekun sənədlərin, o cümlədən Bakı bəyannaməsinin qəbulu məsələsinə baxılacaq. Azərbaycan 120 üzv dövlət, 18 müşahidəçi dövlət və 10 beynəlxalq təşkilatın daxil olduğu Qoşulmama Hərəkatının tarixində mühüm rol oynayıb. Ermənistan-Azərbaycanın qoşulmama hərəkatına sədirliyinin uğurlarına həsəd aparır. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidmət İdarəsinin rəisi Ayxan Hacızadə Ermənistan Xarici İşlər Nazirliyinin sözçüsü Ani Bədalyanın bəyanatına münasibət bildirərkən deyib. Ermənistandan fərqli olaraq Azərbaycan heç vaxt beynəlxalq platformalardan sui-istifadə etməyib və həmişə beynəlxalq hüququn, o cümlədən beynəlxalq humanitar hüququn norma və prinsiplərinə riayət olunmasının tərəfdarı olub. Ayxan Hacızadə qeyd edib belə. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Qoşulmama Hərəkatı Əlaqələndirici Bürosunun nazirlər iclasında iştirak etmək üçün ölkəmizdə səfərdə olan Belarusun Xarici İşlər Naziri Sergey Aleniklə görüşüb. Görüş zamanı iki ölkə arasında müxtəlif sahələrdə mövcud iki tərəfli, habelə çox tərəfli platformalarda əməkdaşlıq müzakirə edilib. Ceyhun Bayramov həm iki tərəfli, həm də çox tərəfli müstəvilərdə iki ölkə arasında bir-birinin maraqlarını nəzərə alan səmərəli təməsların və əməkdaşlığın mövcud olduğunu söyləyib. Belarus Xarici İşlər Naziri isə ölkələr arasında kənd təsərrüfatı, turizm, maşın qayırma və digər sahələrdə geniş tarixi əməkdaşlıq əlaqələrinin mövcud olduğunu bildirib.
İndi siz sizə şəhərimizin bəzi yollarında olan sıxlıqdan danışacağıq. Deməli, sıxlıq müşahidə edilən yerlər bunlardır. Bu barədə onu da qeyd edeyim ki, Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi məlumat yayıb. Hazırda Bakı-Sumqayıt şosesi 20 yanvar metro stansiyası istiqamətində, daha sonra Mikayıl Əliyev küçəsi Neft Emalı Zavodunun yanından Köroğlu metro stansiyası istiqamətində dairəyə qədər, Sabunçu-Zabrat şosesi Köroğlu metro stansiyası istiqamətində sıxlıq müşahidə olunur. Yolumuz açıq olsun, səbirlə yolumuza belə deyək də. Ömrümüzün müəyyən bir hissəsi ilə yolda keçir, ona görə də səbirli olaq, təmkinli olaq və yolda müxtəlif hadisələr baş verir. Məsələn, Bakı şəhərində bir kişi yolun ortasında uzanıb və başını asfalta çırpıb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Köroğlu Nəqliyyat Qovşağı Dərnəgül yolu istiqamətində naməlum şəxs yolun hərəkət hissəsinə uzanaraq başını yerə çırpıb, onun yolda bu cür hərəkəti avtomobillərin də hərəkətinə çətinlik yaradıb əvvəldəki və hazırda siz o görüntüləri də görürsünüz. Çox güman ki, anlaqlı vəziyyətdə deyil, yəqin ki, sərxoş ola bilər, çünki hiss olunur ki, belə yəni adekvat deyil. Yaxşı ki, sürücülərə yəni heç bir problem yaratmıyor və yaxud o sürətli bir yoldur orada, avtomobil idarə etməni tənzimləməyə bilər, yəni bir çox problemlər ola bilər. Ümid edirik ki, faciəvi bir sonluqla yekunlaşmayıb hadisə. Masazırda küçə itləri qıza hücum edib. Bu masazırda baş verən artıq neçənci hadisədir? Demək olar ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntülərdə yolun kənarı ilə hərəkət edən qızın üzərinə itlərin hücumu etdiyi deməli, əks olunub. Köməksiz qalan qızın yardımına ətrafdakı sakinlər gəliblər. Bu masazırdakı küçə itləri... Ümumiyyətlə, mövzu aktualdır. Bu, yalnız o ərazidə deyil, bir çox ərazilərdə belə problemlərlə rastlaşan sakinlər var və biz də bunu mütəmadi olaraq işıqlandırırıq da. Bir də başa düşürük, bu küçə itləri əslində belə olmamalıdır. Amma əgər qarşılaşmış olsanız, baxın o qız kimi yəni, qaçmayın, nə qədər onların üzərinə siz getmiş olsanız, onlar yəni, qaçmayacaqlar. Siz qaçdığınız halda onsuz da sizi, belə deyək də, yəni, sizə hücum eləyəcək yenə olar, sizdən daha sürətli qaçırlar. Əmin anda o qorxu instinkti gəlir, ona görə o hərəkətləri, davranışı bir qədər tənzimləmək çətin olur. Fransa Daxili İşlər Nazirliyi bütün ölkədə ixtişaşların sona çatdığını elan edib. Bu barədə çərşənbə günü qurumun rəhbəri Gerald Darmanin parlamentinin yuxarı palatası olan senatdakı dinləmələrdə bildirib. Daxili İşlər Nazirliyinin hələ də gücləndirilmiş rejimdə çalışdığı qeyd edən Darmanin Fransa boyu sakitliyi qaydışını qeyd edirik deyə bəyan edib. Fransanın baş naziri Elizabeth Borne da həmçinin bildirib ki, ölkədə ixtişaşlarla bağlı vəziyyət tədricən sabitləşir. Portuqaliya prezidenti Marcelo Rebelo de Sousa çərşənbə günü tədbir zamanı hoşunu itirərək yerə yıxılıb və xəstəxanaya aparılıb. Məlumata görə dövlət başçısı Respublikanın paytaxtından bir qədər aralda yerləşən Yeni Lissabon Universitetinin Elm və Texnologiya Fakültəsində olub. 74 yaşlı prezident hoşunu itirdikdən sonra müayinələr üçün tibb müəssisəsinə göndərilib. Bildirilib ki, o yaxın vaxtlarda evə buraxılacaq. Meksikanın Oaxaca ştatında avtobusun dərəyə düşməsi nəticəsində azı 29 nəfər dünyasını dəyişib. Bu barədə ştatın Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumata görə 19 nəfər xəstəxanalarda müalicəsinə davam etdirib. El Universal qəzetinin məlumatına görə avtobus 20 metr hündürlükdən düşüb. İlki məlumata görə sürücü əyləcin nasazlığı səbəbindən idarə etməni itirib. Əfsuslar olsun. Sosial şəbəkələrdə alligatorun 69 yaşlı qadını öldürməsi ilə bağlı qorxunç görüntülər yayılıb. Kadrlar Amerika Birləşmiş Ştatlarının Cənubi Karolina ştatındandır. Videoda yaşlı qadının göl qırağında itini gəzdirdiyi görünür. Bu vaxt sudan ona doğru sürətlə alligator üzür. Ancaq qadın onu gec görür və nəticədə faciə yaşanır. Hadisə yerinə çoxlu sayda polis cəlb olunub. Onlar qadının kimliyini müəyyənləşdirməyə çalışırlar. Heyvan isə göldən çıxarılaraq evtanasiya edilib. Çatdırmır orada və hadisəni tam olaraq başa da düşə bilmir ki, yəni oradan gələn nədir? Sonda bax, belə faciə ilə yekunlaşır. Alimlər manikür və pedikür zamanı istifadə olunan ultra bənövşəyi şüaların dəri xərçəngi riski ilə bağlı xəbərdarlıq eləyib.
Daily Mail nəşri bu barədə məlumat verib. Kaliforniya və Pittsburgh Universitetinin tədqiqatçıları deyirlər ki, Sherlock adlanan, indi bunları mən bilmirəm, sən daha yaxşı bilirsən. Hə, çünki bilmirəm, o Sherlock'dan danışırlar. Sherlock adlanan, elə hazırda da mənim dırnağımda da var, nə yalan deyim, adlanan bəzi növ dırnaq gellərinin bərkitməyə kömək edən bu lampalar xərcəngə səbəb ola bilər. Bir sıra laboratoriya tədqiqatlarında bu lampaların yaydığı işığa dəfələrlə məruz qalan dəri hüceyrələrinin öldüyü müəyyən edilib. Bu bir dəfə də deyil. Bir dəfə deyəndə, yəni bunu hamımız bilirik, yəni bütün xanımlar demək olar ki, bilir. Amma yenə də gedirlər. Gedirik. Alternativ yoxdur, yoxdur. Başqa yol yoxdur. Yoxdur. Başqa yol yoxdur. Onlarsız da əvvəllər sadə boyalar çəkirdik və o sadə boyalar bu şellaklar qədər dayanıqlı deyil. Ona görə məcbur... Olmaz ki, intensiv şəkildə onu çəkəsiz, amma yəni tez-tez olsun, amma ora getir. Elə prosedurlardan keçməsiz. Yox, çünki bu hər gün gərək. Hər gün gərək. Hə, ən azı 2 gündən bir filan eləyəsən, o da mümkün deyil. İşiniz çətindir. Ümid edirik ki, alimlər bunu dedikləri kimi düşünənlər alternativ bir aparat deyək. Yəni, zərər olmayan bir qurğu ilə prosesi idarə etmək olsun. Niderlandda 2024-cü il yanvarın 1-dən şagirdlərin məktəbdə mobil telefonu, planşet və ağıllı saatdan istifadə etməsi qadağan ediləcək. Buna səbəb cihazların məktəblərin diqqəti yayındırması və nəticələrin mənfi təsir göstərməsidir. Mobil telefonların həyatımızla sıx bağlı olmasına baxmayaraq, onların sinifdə yeri yoxdur. Şagirdlər diqqətini cəmləməyi bacarmalı və onlara yaxşı oxumaq imkanı verilməlidir. Elmi araşdırmalar göstərir ki, mobil telefonlar buna mane olur. Ölkənin təhsil naziri Robert Zekergraf bildirib, cihazlardan istifadəyə yalnız rəqəmsal bacarıq dərsləri zamanı tibbi səbəblərə görə və ya əlillər tərəfindən istifadə üçün icazə veriləcək. Digər hallarda bu qadağan olunur. Alimlər süni intellektin milyonlarla insanın ölümünə səbəb olacaq yeni pandemiya yol aça biləcəyini açıqlayıblar. Tanınmış professor süni intellektin planeti məhv etmək istəyənlərə təhlükəli xəstəliklərin yaradılması haqqında məlumat əldə edə biləcəyindən narahatlığını ifadə edib. Massachusetts Texnologiya İnstitutu tərəfindən aparılan araşdırmaya görə ChatGPT və FreedomGPT kimi süni intellektlər gələcəkdə ölümcül xəstəliklər yaratmaq imkanı əldə edə bilərlər. Bu da təhlükəli sporların, mikrobların əmələ gəlməsinə və müxtəlif pandemiyalara gətirib çıxara bilər. Sünni intellekt gələcəkdə ölümcül xəstəlikləri yaratmaq imkanı əldə edə bilər. Təsəvvür edirsən, artıq sünni intellekt bizlə mübarizəyə başlayır. Biz onu filmlərdə görürük, amma indi artıq bununla bağlı. Nə idi o filmin adı? O növdə, o səhvkədə bir neçə film var, yəni bir deyil, onu görə bilmirəm hansı nəzərdə tutursan hazırda. Çox deyilə filmlər, Nigar. Nigar yox. Demək istəyirəm ki, Nigar axıra kimi o filmin adını yada salmalıdır. Bərabər baxmışdıq onu ağılmasan. Biz ümumi hamımız gəyib baxmışdıq, onu demək istədin. Nəysə, abasın. O filmin adı yadımda deyil. Ayın inməsi idi. Ayın yaxınlaşması da ola bilər, inməsi də ola bilər, bir çox adlar ola bilər. Görsünüz, əl çəkməyəcək. O filmin adını tapmayınca əl çəkməyəcək. Anonsa baxaq. Bu yay ağcaqanadların çox olması nədən xəbər verir? Onlar daha çox kimlərə hücum edir? Ağ tənli insanlarda ağcaqanad dişləməsinə qarşı çox həssas olur var. Yayın gəlişini Nigar kimi sevənlər də var, sevməyənlər də var. Hər kəs özünə məxsus yanaşma edir bu yayın gəlişi ilə bağlı. Niyə? Çünki yay özü ilə bir sıra asan məqamları gətirsə də, çətin məqamları da bizim qarşımıza çıxarır. Onlardan da biri... Ağca qanadlar. Bəli, Nigar özü hər dəvə şikayət edir. Xırdalan ərazisində çoxdur. Çoxdur, hədsiz çoxdur. Digər ərazilərdə bir ağca qanad yoxdur, ancaq sizin ərazisində. Özü də elə ürəklə danışır onu hər dəvə gəlir, bilirsiniz biz tərəfdə nə qədər ağca olub. Yəni, çox yer də var, bu yaydır. Və hər kəs də elə ümumiyyətlə hesab edir ki, ağca qanad otaqda yalnız onu dişləyir. Həmişə elə yəndirəm ki, aynı bağın çox mənə dişləyir. Və görəsən, bu doğrudan belədir. Bir də o dişləməyindən əlavə ağca qanadın səsinə heç... Əslində, o səs deyil. Baxıram, ağca qanadın işlədiyi... Qanadlarının çırpıntısı dəslində o ağca qanadın. Çox dözülməz olur, amma yaydır, deyir, daha belə poetik desək, gülü sevən tikanına qatlanır. Ona görə yayı seviriksə, ağca qanadı da qatlanmalıyıq. Gecələr bizi yuxsuz qoyan, səsi ilə əsəblərimizi körrüyan, qanımızı sovuran ağcaqanadlar hansı tip insanları daha çox sevir? Bu həşəratlar insan və heyvanların ətrafa yaydıqları istilik şüaları ilə qidalarına tapırlar. Bəzən olur ki, ağcaqanadlar evdə başqalarının da olmasına baxmayaraq bir insanı dişləyir. Bunun səbəbi nədir? Ağcaqanad
tünç renkli paltarları sevir. Xüsusən də qara rəngi, tünç göy rəngi paltar geyinən insanlara, qırmızı rəngi paltar geyinən insanlara azğın daha çox meyil edir və onlar daha rahat şəkildə onun bədəninə qonur. Hətta belə bir şey var ki, mənim qanım şirindir, azğınat məni daha çox sevir deyə bir düşüncə var. Xeyr, bura bir çox faktor var. İnsanın bədənindəki qoxu, tərinin qoxusu, çox dəri qoxusu çox önəmlidir. Çox burada önəmli bir sahibdir ki, karbon qazının əgər miqdarı daha çoxdursa bədəndə, karbon dioksid dediyimiz, yəni karbon qazının sidik turşusu, ammoniak kimi maddələrin miqdarı bədəndə daha çoxdursa, bu zaman daha çox insanlar ağcaqanad insanlar dişləməsini müşahidə edirik biz. Elm adamları ağcaqanadların hansı səbəbdən bəzilərini daha çox sevdiyi haqqında araşdırmalar aparır. Bəzi insanlar ağcaqanadların daimi hədəfinə çevrildiyi halda bəzilərinin yanından heç bircə ağcaqanad da keçmir. Çünki bu həşəratlar sadəcə ehtiyaclarını qarşılaya biləcəkləri qaynağa hədəf alırlar. Bəzən də biz bunu müşahidə edirik ki, ağcaqanad bəzi insanlara daha çox, bəzi insanlar ağcaqanad dişləməsinə görə daha həssasdır var. Yəni bunlar xüsusən də bəyaz tən, ağ tənli insanlarda ağcaqanad dişləməsinə qarşı çox həssas olur var ki, yəni ona görə də bu insanların dəri çox həssas olduğuna görə ağzını təkrar-təkrar onları dişlədiyində bunu hiss edirlər. Bəzi insanlar isə xüsusən də rəng, bədən rəngi, ten rəngi daha tünd olan insanlar, rəng daha əsmər olan insanlar deyəsə, bu biraz daha bunlara həssaslıq demək olar ki, daha azdır. Onun görə bu insanlar ağzından toxunsa belə dişləsə və bunlar bunu bəzən hiss edəmirlər. Bunun öhdəsindən gəlmək üçün mütəxəssislər ağcaqanada qarşı krem və spreylərdən istifadə etməyi tövsiyə edir. Ruhiyyə Balakişiyeva, Rüfət Məmmədov, ATV Səhər. Amma bəzən deyirlər ki, hava küləkli olanda ağcaqanad bu gün olmayacaq, çünki elə hava şəraitində az qarşımıza çıxır. Düzdür, əgər evə daxil olub sözünü orada yer edibsə, ondan can qurtarmaq o qədər də asan olmayacaq. Biz elə bil ki, artıq iyunun əvvəlindən ağcaqanad dərmanı yandırırıq oktyabrın sonlarına qədər. İndi görək ki, bugün hava necə olacaq, amma havanın necə olmasına asılı olmayaraq, bu mövsüm, yəni yay mövsüm boyunca ağcaqanadlar bizlə bərabərdir. Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz olacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Naxçıvan şəhəri, Culfa, Ordubad, Sədərək, Şahbuz və Şərur rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Ağdam. Həmçinin Daşkəsən, Gedəbəy rayonlarında əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi rayonlarda duman müşahidə olunacaq, şərq küləyi əsəcək. Şərqi Zəngəzur, Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın, Zəngilan rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Qazax, Gəncə, Goranboy, Tərtər, Füzuli rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Balakənd, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Ağdaş, Mingəçevir, Göyçay, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çıxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Yevlax, Ağdaş, Kürdəmir, İmişli, Ağcabədi, Beyləqan, Sabirabad, Biləsuvar, Saatlı, Şirvan, Hacıqabul, Zərdab, Salyan, Neftçala rayonlarında hava yağmursuz olacaq, şərq küləyi əsəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara, Cəlləbat rayonlarında əsasən yağmursuz, gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Nigar bax görürsünüz, ağcaqanad deyil də milçək idi. Milçək, yəni Nigar da milçək də mübariz aparır, evli olan işdir. Təsərrüfat şöbəmizdən xahiş edəyərik, bunu nəzərə alalım. Hətta saçlarının arasına girəndə... Həmən baxdım, saçını da belə gördü, arasından hərəkət edir öz üçün rahat şəkildə. Çox çətin olub. Daxil olan mesajları səsləndir. Deməli, əslində bu mesajı bizə dünən yazmışdılar sözünüzü və bu da mənim ağlımdaydı. Bugün də elə onu səsləndirim. Deməli, Qobu Park yaşayış yerindən bizə yazıblar ki, deməli, 46-cı... Bu başqa ünvandır. Qobu Parkda bir qonşu kondisionerinin bizim əsəblərimizi körləyir. Onun kondisionerinin suyu bizim kondisionerin üstünə tökülür. Oradan da bizim evin içinə gəlir. Bizim yayda olan problemimiz budur, deyir. Bəlkə də, deyir, siz efirdən desəz, kondisionerin şlankını biraz kənara çəkərlər. Hansı da ərazi? Qobu Park.
Bina 11-də yaşayırlar. Bunu deyirik, amma onu nəzərə alaq ki, bu hətta bizim araşdırma mövzularımızdan biridir. Bu, yayda aktual problemlərdən biridir. Qonşular bu mövzuda bir-birinə güzəşdə getməlidir. Bax, deyir, qonşuya deyir, dəfələrlə desək də bir nəticəsi olmayıb. Niyə görəsən nəticəsi olmayıb? Ümumiyyətlə, bunu dəfələrlə işləyirik. Qonşu baxımından, qonşu sarıdan bəxtin gətirir. Qonşun yaxşı deyilsə, problem çox olacaq. Amma hər şeyi çox elə bil insanlar qəlizləşdirir. Yəni, bu çox sadə bir şey deyil səncə? Yəni, bir neçə metr şılang alınır əlavə, ora qoşulur və salam bu qədər sadəsən. Sən heç kimə, insan necə özü belə rahat ola bilər ki, mənim evimin şılangı, məsəl üçün, kimin evini batırır və bu mənə heç bir belə təsir eləməsin. Dəfələrlə bunun şahidi olmuş, ümumiyyətlə, bu çox böyük bir problemdir ki, yuxarıda yaşayan qonşunun suyu, kondisionerinin suyu düşür aşağıya və o heç nə eləmir. Dünən də elə bizim əməkdaşlardan biri dedi ki, qonşu deyir ki, bu məni narahat eləmir. Stonu elə çəkibsə, deməli, o elə olmalıdır. Nə deyəsən, elə qonşu ilə rastlaşdırsa, heç nə işiniz bir az qəliz olacaq, çətin olacaq. Hansı digər mövzular var ki, orada qonşularla uzlaşa bilirsiniz və ya uzlaşmırsınız, uyğun gələ bilmirsiniz? Və Nigar əlbəttə ki, mesajları indi orada birini oxu. Deyir ki, oxuyuram. Qonşularla deyir, biz yola gedə bilmirik, çünki heyvan tövləsini evimizin yanında tikiblər və onun deyir, iyindən həyətə çıxmaq olmur. Bax, bu da bir başqa problemdir. Həqiqətən də bu problemlərdə qonşular geri bir-birinə güzəşdə getsinlər. Əgər problemi həll eləyə bilmirsinizsə, heç nə eləşin, bir fincan çay üçün finaldan içiniz. Bu çayı baş sponsorumuz finaldan danışacaq. 30 ildir ki, həyatımızda olan final çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilib, ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə final çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də, final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruyub, süfrələrə dad qatan özəl günlərimizdə, söhbətlərimizdə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən final çay, öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çəşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşıb, nostalji anlar da yaşadır final çayı, o bir klassikadır. Qısa fasilədən sonra yenidən burada olacaq. Gözünüz ATV səhərdə olsun. Kondisioner quraşdırarkən diqqətli olaq. Qurğunun rezin boruları ilə axıdılan su nə qonşuları narahat etməlidir, nə də binanın fasadını dağıtmalıdır. Gələn il onun 125 yaşı tamam olacaq. Yəni, yaşadığı da 35 il olub. Bu illərin də cəmisi 20-22 ilini o ədəbiyyata, yəni yaradıcılığa sərf edib. Böyük dramaturq Cəfər Cabbarlının nəvəsi Qəmər Bağırova ATV Səhərə babası haqqında danışdı. Bu barədə birazdan sizə məlumatı təqdim edəcəyim müsahibəmizi izləyəcəksiniz. Hazırda doğma Qarabağımızda olan iş imkanlarından danışacaq. Təbii ki, ora böyük qayıdış başlayır və bu böyük qayıdış çərçivəsində məşğulluq da orada artmaqdadır. Elə hazırda məlumatı bununla bağlıdır, bunu çatdırırıq sizə. Deməli, Əmək və daha dəqiq desək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Agentliyi tərəfindən vətəndaşlar üçün işğaldan azad edilən ərazilərdə müxtəlif iş imkanları yaradılıb, hazırda həmin ərazilərdə aktiv vakansiyalar mövcuddur. İşğaldan azad edilən ərazilərə köçürülən vətəndaşların sosial müdafiəsi və onların məşğulluğunun təmin edilməsi üçün tədbirlər həyata keçirilir. İş axtaranlar Dövlət Məşğulluq Agentliyi tərəfindən peşə hazırlığına cəlb olunurlar. Həmin vətəndaşlardan uyğun şəxslər özünü məşğulluq proqramına cəlb olunurlar və öz doğma yurdlarında artıq bir sahibkar kimi fəaliyyətə başlaya bilirlər. Digər tərəfdən uyğun namizədlər peşə hazırlığına cəlb edilməklə həmin şəxslərin də öyrəndikləri sahə üzrə işlə təminatı həyata keçirilir. Ümumi rəqəmlərə nəzər yetirsək, Ağallı və Talış kəndini götürsək, bu iki kənddə artıq 170-ə yaxın şəxsin məşğulluğu təmin olunub. Qarabağda müxtəlif peşələr üzrə işə götürənlərin tələblərinə uyğun kadrların tapılması üçün aktiv vakansiyalar mövcuddur. Uyğun namizədlər seçildikdən sonra həmin ərazilərdə işlə təmin olunurlar. Həmin şəxslərin vakansiyalara çıxışını asanlaşdırmaq məqsədi ilə Dövlət Məşğulluq Agentliyinin rəsmi saytında, dma.gov.az saytında Qarabağda iş bölməsi yaradılıb və burada işə götürənlər tərəfindən Dövlət Məşğulluq Agentliyinə təqdim olunan vakansiyalar barədə məlumatlar açıqlanır. Yəni ki, vətəndaşlar həmin bölməyə daxil olmaqla yerləşdirilən vakansiyalar barədə bu vakansiyanın hansı şirkət tərəfindən yerləşdirildiyi, təqdim edildiyi, vakansiya ilə bağlı namizəddən tələblər nədən ibarətdir, bu vakansiya hansı ərazini əhatə eləyir, bu vakansiya üzrə əmək haqqı nə qədərdir. Qeyd edək ki, internetə çıxış olmayan və elektron platformadan istifadə edə bilməyən vətəndaşlar öz əraziləri üzrə məşğulluq mərkəzlərinə yaxınlaşaraq vakansiyalar haqqında məlumat əldə edə bilərlər. Günel Məhmətyarlı, Cavid Əlilxanoğlu, ATV Səhər.
Ümumiyyətlə, Qarabağda intensiv olaraq uğurlu işlər davam etməkdədir və biz də mütəmadi olaraq bunların hər birini sizə çatdıraraq tarixdən danışacağıq. Çünki hər gün tarixdə müxtəlif hadisələr baş verir. Vaxtı ilə bu vaxta nəzər salaq, görək hansı əlamətdar hadisələr təqvimin yaddaşına həkk olunub. ...1785-ci il iyulun 6-sında Thomas Jefferson dolları Amerika Birleşmiş Ştatlarının milli valyutası elan edib. Beləliklə də Amerika Birleşmiş Ştatları dollar kəlməsini milli valyutanı ifadə etmək üçün işlədən ilk dövlət olub. 1885-ci il iyulun 6-sında fransız kimyacı Louis Pasteur kəşf etdiyi quduzluq əleyhinə peyvəndi ilk dəfə insan orqanizminə yeridib. O, bu vaksini quduz itin dişlədiyi 9 yaşlı Joseph Meister üzərində uğurla sınaqdan keçirib. 1907-ci il iyulun 6-sında tanınmış Meksikalı rəssam Frida Kahlo anadan olub. 200-dən çox əsərin müəllifi olan Fridanın tablolarının ana xəttini həyatda qalma mübarizəsindən bəhs edən avtoportretlər təşkil edir. Onun yaradıcılığı ölümündən sonra beynəlxalq səviyyədə tanınıb və böyük şöhrət qazanıb. 1946-cı il iyulun 6-sında Amerikalı aktyor, rejissor və prodüser Silvester Stallone anadan olub. Stallone, Rambo və Rocky Malboa kimi məşhur obrazların yaradıcısıdır. Bununla yanaşı, aktyorun filmografiyasına Qiyamçı, Dağıdıcı, Hakim Dredd, Polislər Ülkəsi, Tango və Keş, Muzlu Qatillər kimi ekran əsərləri daxildir. 2003-cü il iyulun 6-sında 70 metrlik ötürücü vasitəsilə qalaktikanın 5 ulduzuna xəbər, daha doğrusu kosmik xəbər göndərilib. Bu məlumatların 2036-cı illə 2049-cu illər arasında lazımi ünvanlara çatacağı gözlənilir. Tarixə nəzər saldıq, elə hazırda tarixə adını əbədi həkk edən Ulu Öndər Heydər Əliyevdən danışacaq. Ulu Öndər Heydər Əliyevin andan olmasının 100 ili ilə əlaqədar bilirsiniz ki, ATV Səhər dahi şəxsiyyətin adını daşıdığı məkanlardan silsilə reportajlar sizə təqdim edir. Və Heydər Əliyev adına Beynəlxalq Hava Limanı, Saray, Mərkəz, bugün isə sizə Heydər Əliyev adına idman və konsert kompleksindən danışacaq. İdman bədən tərbiyəsi Azərbaycanda getdikcə kütləvi xarakter alacaq. İnanıram ki, hər bir vətəndaş yaşından asılı olmayaraq idmanla, bədən tərbiyəsi ilə məşğul olacaq. Heydər Əliyev adına idman və konsert kompleksi Azərbaycanın ən böyük və qapalı idman mərkəzlərindən biridir və Tiblis prospektində yerləşir. Tikintisi 1976-cı ildə hələ Heydər Əliyevin rəhbərlik etdiyi dövrdə başlanılıb və 1990-cı ildə istifadəyə verilib. Ümumi sahəsi 6,1 hektar olan kompleksin tamaşaçı tutumu 7800 nəfərdir və kompleks gimnastika, fitness və döyüş məktəbi üçün nəzərdə tutulan məşq korpusundan və gördüyünüz bax bu baş meydandan ibarətdir. İldə yenidən qurulan kompleksin baş meydanında 16 idman növü üzrə müxtəlif yarışlar, sərgilər, sirk tamaşaları, eləcə də kütləvi forumlar keçirmək mümkündür. Gənclər və İdman Nazirliyinin qərarı ilə Heydər Əliyev adına idman konsert kompleksi 2009-cu ilin yekunlarına görə ilin ən yaxşı idman qurğusu elan edilib. İdman və konsert kompleksində bədii gimnastika üzrə Dünya Kubokunun 3 mərhələsi, 2 Avropa çempionatı və 1 dünya çempionatı keçirilib. Həmçinin burada beynəlxalq sərgilər, yerli və xarici ifaçıların konsertləri baş tutub. İyunun 2-sində burada buz meydançası istifadəyə verilib. Məqsəd ölkəmizdə fiqurlu konki sürmənin və xokkeyin inkişafına təkan verməkdir. Gələn il onun 125 yaşı tamam olacaq. Yəni, yaşadığı da 35
il olub. Bu illərin də cəmisi 20-22 ilini o ədəbiyyata, yəni yaradıcılığa sərf edib. Böyük dramaturq Cəfər Cabbarlının nəvəsi Qəmər Bağırova ATV Səhərə babası haqqında danışdı. Bəli, hazırda böyük dramaturq şair Cəfər Cabbarlıdan danışacağıq. Daha dəqiq desək, ədibin nəvəsi Seyfəddin Dağlının qızı Qəmər Bağırova ATV Səhərə ilə babası haqqında maraqlı açıqlamalar verib. Həqiqətən də çox gözəl bir müsahibədir. Və Qəmər xanım dramaturqun həyatının qaranlıq qalan məqamlarına işıq salıb. Böyük şəxsiyyətlərin övladı olmaq biraz çətindir həm də. Ona görə də çox böyük məsuliyyət tələb edir. Düzdür, həm fəxr eləyirik biz bu böyük insanların yəni, ailəsinin üzvləri olduğumuza görə. Eyni zamanda da məsuliyyətimiz çoxdur. Cəfər Cabbarlının ev muzeyi artıq 40 ildən çoxdur ki, fəaliyyət göstərir və demək olar ki, bir muzey mərkəzi kimi, yəni ki, bir mədəniyyət mərkəzinə çevrilib. Onun əsərlərindən ibarət olan maraqlı, yəni eksponatlar var, yəni səhnə əsərlərinin afişaları bizdə var, səhnə eskizləri var, Cabbarlı haqqında yazılan elmi əsərlər qorunub saxlanılır. Yəni artıq 10 mindən artıq bizim eksponatımız muzeydə qorunur və demək olar ki, hər yerdən birinci Cabbarlı ilə kim maraqlanır, yəni bizə müraciət edir. Mən bir solmaz yarpağam ki, çiçəkləri bəzərəm. Mən bir susmaz duyğuyam ki, ürəkləri gəzərəm. Mən sənin üçün ömrüm boyu cəfalara dözərəm. Sənsiz güllər açılmasın, axar çaylar dayansın. Oxu bülbül, bəlkə yarım oyansın. Cəfər Cabbarlı doğrudan da yeni bir insan idi də, elə bil, onun əsərləri də çox müasir idi və novator bir şəxsiyyət kimi demək olar ki, zamanı elə bil ki, o qabaqlayırdı. Bəlkə də o heç zamana sığmırdı, çünki artıq bu il, gələn il onun 125 yaşı tamam olacaq. Yəni, yaşadığı da 35 il olub. Bu illərin də cəmisi 20-22 ilini o ədəbiyyata, yəni yaradıcılığa sərf edib. Yəni, onun yazdıqları, məsələn, biz baxırıq o türk tarixində hələ 18 yaşında yazdığı əsərlər var. Ədirnə Fətih, Trablis müharibəsi əsər. Yəni, o əsərlər vətənpərvərlik mövzusunda yazılan əsərlər. Biz onları oxuyanda elə bilirik ki, bugün bizim o apardığımız müharibələrin sanki tarixini oxuyuruq orada. Yəni ki, qadın azadlığı problemləri, yəni Cabbarlı hər zaman onu düşünürəm, elə problemlər, elə mövzular yox idi ki, onu, yəni ki, Cabbarlı o aktual mövzulara müraciət eləməsin. Ona görə də onun əsərləri həmişə öz marağını saxlayır. Çox gənc idi, Demokratik Respublika quruculuğunda iştirak edirdi, bir sıra əsərlər yazmışdı, baxmayaraq ki, o əsərlər uzun illər Sovet hakimiyyəti illərində yasaq olundu. Yəni, onun içində şeirləri də var idi, dram əsərləri, bəzilərini indiyə qədər də biz heç tapa bilmirik, çünki 23-cü ildə Cəfər Cabbarlı həbs olunanda onun əsərlərini evdə axtarışlar eləyəndə götürmüşdülər. Hələ 34-cü ildə deməli, sentyabrda Moskvada yazıçıların birinci qurultayı keçiriləndə burada Yazıçılar Birliyinin sədri onda Səməd Vurğun idi. O Cabbarlıya müraciət eləmişdi ki, gəl Yazıçılar Birliyinə üzv ol. Çünki biz qurultaya səni də göndərmək istəyirik. Cabbarlı da istəmirdi. Deyirdi ki, mən yazıçı deyirəm. Mən özüm üçün yazıram. Səməd Vurğun çox böyük təkidindən sonra axır Cabbarlı ona verilən anketi doldurmuşdu, bir neçə əsərinin adını orada qeyd eləmişdi, Solğun Çiçəklər, ilk dövrlərdə yazdığı əsərləri. Və 34-cü ildə o sentyabrda Moskvaya getmişdi. Yəni ona görə o Yazıçılar Birliyinə axır Səməd Vurğunun sözündən keçmədi ki, ora yazdı ərizəsini. Və 34-də o elə qurultayda da çıxış eləmişdi. Çıxışı da nə idi onun? Deməli, yazıçı sifarişlə yazmamalıdır. Yəni, belə bir mövzuda yazıçı öz fikrini bildirmişdi və idarə heyətinə üzv seçilmişdi. Onun o çıxışı da Pravda qəzetinin birinci üzv səhifəsində elə dərc olmuşdu.
Da sonra elə oldu ki, Cavarlı ilə dekabrın 31-də bir qurultaydan 2-3 ay sonra dünyasını dəyişdi. Planşetdən oxu görə izləyicilərimiz nə yazıb? Oxuyum da, bir izləyicimiz deyir ki, yaxşı qonşuları Allah var eləsin, mənim deyir bir qonşum var, o mənim üçün deyir bacıdır, onu öpürəm. Bax, belə qonşular da var. Var, mehriban qonşular da var, gününü bir-birinin evində keçirən qonşular da var, sonra o bir-birinin evindən bir də görürsən, heç əsər əlamət qalmır, sonra mübahisə edirlər. Bir izləyicimiz yazıb ki, Neftçaladan yazıb biz izləyici, deyir ki, Surra kəndində yaşayıram, burada qonşularla hər şey çox yaxşıdır. Yəni, narahat olmuyor. Tək ki, elə olsun, həqiqətən də bütün ərazilərdə elə olsun, amma əfsuslar olsun ki, mehribanlığı hər yerdə müşahidə eləmək olmur. Masallıdan yazan bir izləyicimiz deyir ki, qonşu pis olsa da yola getmək lazımdır, çünki uzaq qohumdan yaxın qonşu yaxşıdır. Baxır, o nə dərəcədə pisdir, indi o pis əməllərinə, davranışına baxır. Mən şəxsən elə qohumlarım var ki, heç onları tanımıram, amma qonşularımın hamısını sevirəm. Tanıyırsan qonşularınızı? Əlbəttə, yəni... Sən o yaşadığın evdə uşaqlıqdan yaşayırsan da? Bəli, yəni neçə ildir ki, orada yaşayıram. Yəni, ərazi neçə vaxt dəyişməmişik deyə, ona görə çoxunu tanımıram. Düzdür, yeni köçən qonşularımız da var, əfsuslar olsun ki, onları artıq tanımıram. Amma əzərdən qalanları tanıyıram. Əvvəllər bir blokda olanda bütün qonşuları tanıyırdıq demək olar ki, hətta bütün binanı tanıyırdıq, amma indi ancaq köhnə qonşuları tanıyırsan, çünki yeni gələnlərlə adam belə də isinişə bilmir. Amma qonşu ilə münasibət mütləq ki, yaxşı olmalıdır deyə düşünürəm. Nəzər alsan ki, sən bir yerdə, yəni bir binada yaşayırsan, eyni həyəti bölüşürsən, orada bir çox köməyinə çata biləcək məqamlar var. Ona görə münasibəti yaxşıya tənzimləmək daha məqsəd uyğundur. Bir izləyicimiz yazır ki, Maysə xanımda yazan, mənim deyir, bütün qonşularımla əlaqəm çox yaxşıdır, amma bir nəfərdən başqa o qadın mənə ancaq baxıllıq eləyirdi. Çalışırdı hər kəsin gözündə məni pisləsin. Amma Allah imkan vermədi. Axırda deyir, məcbur qaldım. Onun üstündən qara bir dənə xət çəkdim. Yəni, əlaqəmi də tam kəsmişəm. Mən müəlliməyəm. Deyir, hə, dində də yoxdur, deyir, küsülü qalmaq. Amma insan məcbur qalandı, elə pis insanlardan uzaq olur. Ürək dolusu yazıb qonşusundan həmin izləyicimiz. Maraqlıdır şəhər sakinlərə bundan bağlı nə deyiblər? Sorğu keçirmişik, gəlin, izləyək. Tez-tez bir-birimizdən görüşürük, hər səhər, hər axşam və bəzən istirahat günlərində də hətta samavar da, samavar sayda salırıq, yəni samavar ətrafında yığışırıq, hərə evindən nəsə, kimdə nə varsa gətirir. Xeyir işlərə yığışırıq, xəstəlik olanda yığışırıq, kimsə işləyir ki, xəstədə yığışırıq, yəni bir-birimizə baş çəkirik. Qonşunun münasibətim yoxdur, səhər gidirəm, axşam gəlirəm, heç bir qonşunu tanımıram. İndiki dövrdə elə qonşularına o qədər də yaxın deyil, keçmişdə geç-gəl oldu, amma indi bu qədər də yaxın deyil. Bayramdan bayrama bir-birimizi təbrik eləyirik, ona söz yox. Ancaq evinə gedib gəlmək, ancaq xeyirdə. Amma belə də yaxşıdır münasibətiniz. Gözəl, gözəl. Uzaq qohumdan atalağın bir məsəli var. Uzaq qohumdan yaxın qonşu irəlidir. Bizdə açığı deyim, çoxsu kirayişinlərdir. Həm də özüm də düzdür, səhər gedib, axşam gəlirəm, işləyirəm. Belə də ki, görəndə də ki, salam əleyküm, əleyküm salam. Hər axşam yığılırıq, biz hövsanda oluruq. Gəlirlər, çaydan içirik, oradan. Yəni, çox ha, piçonlu o bu. Yəni, çox razı qonşularım, çox yaxşıdır. Nə lazım olsa gəlirlər, dapusum, stol lazımdır, stol lazımdır, problemi yoxdur. Gəlib götürürlər, aparırlar evlərində, qonaq olanda, eləyəndə. Çox belə münasibətim yoxdur, çünki iş adamı yox. Səhər gedirik, axşam gəlir, çox bir-birimizdən az ünsiyyətimiz olur, yəni yalan deyərəm. Qonşular da münasibət əladır, gediş-gəlişimiz də var, hər şey yaxşıdır. Əvvəllər daha doğrusu uzaq qonşular belə bir-birini yaxşı tanıyardı. Amma indi bir binada qalırsan, bir qapı qonşudur, onları belə o qədər də yaxşı tanıya bilmirsən. Siz ümumiyyətlə necədir hal-hazırda? Biz də hal-hazırda çox yaxşı. Yəni, mən ünsiyyət qurmağa çalışıram. Damla, damla, içirə hoxmusam, hara gitsəm, əsrin olmuşam. Sevda Əli qızı ATV Səhərin qonağı olub, yaradıcılığından danışacaq. Səhərimizə rəng qatacaq. Xəstəsiyyəm, bu necə fəryam, çarəsi yox.
Qonşular arasında münaqişəyə səbəb olacaq bir mövzunu araşdırmışıq. Ciddi bir mövzudur həqiqətən də. İndi ola bilər ki, kimsə bunu bir söz, bir cümlə ilə ifadə eləyir, amma problem olaraq qalır. Ona görə də biz buna yanaşma eləmişik, araşdırmışıq. Bəli. Görək ümumiyyətlə bu problemin həll yolunu necə tapa bilərik? Bakıda binaların bir çoxunda quraşdırılan kondisionerlərdən daman su insanların narahatlığına səbəb olur. Boruları yarımçıq olan və ya heç olmayan bu kondisionerlərin suları həm də dama-dama göl yaradır. Başımız axırlar, buradan keçirəm, tapadara baxır başım. Hələ buradan da keçəndə maqazin qabağında da axır adamı tapadara baxır. Yəni, bu yol verilməz bir şeydir. Yəni, adəti qurumlar buna işlərə baxsalar, laf yaxşı olur. Çox rastlaşmışam. Elə öz yanımıza təpəmət qurur, elə. Pisdir da. Mən özüm inşaatçıyam, binövrəsinə də, şikaturuna da təsir edir, boyasına da təsir edir, hər şeyinin. Yəni bunu aradan qaldırmaq üçün bunu dövlət qurumları qərar verməlidir, yəni məşğul olmalıdır. Vətəndaşlar çıxış yolunu suyun borularla axıdılmasında görürlər. Boru xəttini yuxarıdan aşağı kimi, aşağı kimi də düz açmaz yerə kimi uzatmaq lazımdır. Su qarda getdi. O da kanalizasiya axır gedir də. Memar Yeganə Abdullayeva isə hesab edir ki, axan sular binanın təməlinə təsir göstərir. Odur ki, su xüsusi boru ilə xaric olunmalıdır. Binada yaşayan sakinlər kondisionerlərindən axan suları xüsusi borularla kanalizasiya xəttinə qoşmalıdırlar. Kanalizasiya xəttinə qoşulduğu zaman izolyasiyanı da nəzərdən qaçırmamalıdırlar. Çünki qış vaxtlarında axan su donmaya səbəb ola bilər və problemlər yarana bilər. Yeni tikilən binalarda isə necə ki yanğın pilləkənləri var binaya birləşdirilmiş, yəni çöl hissədən, elə də kondisioner sularının kanalizasiya sularına birləşdirilməsi kimi bir qayda çıxarılmalıdır. Belə olmadığı halda binalara xəsarət gətirilə bilər, yəni axıntı suları vasitəsilə. İsti yay günlərində sərinləmək istəyənlər çöldəki şəxsləri də düşünməlidirlər. Düzdür, su aydınlıqdır. Bəs çirkli su necə? Odur ki, imkan daxilində insanların narazılığına səbəb olmamağa çalışmalıyıq. Rövşən Tahir, Cavidan İlhamoğlu, Mir Rəsul Cəfərov, ATV Səhər. Mövzunu sizin yazdığınız fikirlərlə davam etdiririk. İstəyirəm ki, oxuyum. Deməli, Lənkəranın Ürgə kəndindən yazan izləyicimiz deyir ki, Çingiz bəydi yazan. Qonşular deyir, həyətdə zibillərini yandırırlar. Bizim həyətdə nəfəs almaq belə olmur. Nə qədər deyiriksə, yenə də xeyri yoxdur. Var. Allah adamı pis qonşudan qorusun. Tam doğru. Bizdə də qonşular var ki, onlar yandırır tulantını. Soruşanı deyir ki, özləri atıblar yuxarıdan, indi də qoxusun iləsinə. Deyir, bəs atmayanların günahı nədir? Yəni, 1-2-3 nəfər atıb sotulantını atmayanlar da necə var. Necə həllini tapasan, yəni, doğrudan da çox çətin məsələdir. Ona görə belə məqamları nəzərə almaq lazımdır. Yay günləridir, bunu mütləq şəkildə nəzərə almaq lazımdır. Salam, sabahınız xeyir. Deyir, qonşular mənlə yola gedir desəm, doğru olar. Bilirlər xasiyyətimi ki, bizim bağın kənarında zibil gördümsə, vay hallarına. Canlarına oxuyuram onların. Gülbən xanım yazıb bunu bizə Şəkidən. Bilirlər də artıq ki, sizin bağa nəsə bir tulantı atmaq olmaz. Yəni, bu da bir disiplində əslində, bu da bir mədəniyyətdir. Düzdür, qorxu hesabına bunu eləyirlərsə yenə deyib yox, amma əsas odur ki, insan öz daxilindən gəlsin, bunu əməl eləsinlər təmizliyə. Yəni, məncə də, bax, bir qonşumuz... bir izləyicimiz yazıb ki, Balakəndə yaşayır bu izləyici, İsmirə xanımda deyir, qonşular üzvə gülür, amma arxada danışır. O, yalnız qonşularla bağlı deyil ki, yəni siz qonşulara bağlamayın onu. Yox, yəqin ki, onun qonşuları elədir. Yox, yəni yalnız qonşularda belə hala rast gəlmirsən, ona görə deyirəm. O da düzdür. Özə deyir ki, bürcləri versəz yaxşı olar. Bürcləri niyə də yox, yəni gün ərzə biz elə bürcləri yayımlamamışıq, bununla yanaşı bizim sizə hədiyə qazandırmaq fürsətində elan eləməmişik, ona görə də diqqətli olun, birazdan rəqəmi səsləndirəcək. Amma indi biz bürcləri izləyəcəyik, gəlin görək 6 yıl tarixində bürcləri nə gözləyir? Qoç. Dəyişikliklər həm pozitiv, həm də negativ xarakter daşıyır. Buna səbəb sizin qısa müddətli arzularınız və şıltaqlığınızdır. Yanınızda sizə yaxşı məsləhət verən adam var, lakin siz öz bildiyiniz edirsiniz. Buğa, gününüz sakit keçəcək. Pul xərcləmələrinizin sonu maddi çətinliklərlə nəticələnə bilər. Günün ikinci yarısında planlaşdırmadığınız səyahət gözlənilir. Əkizlər, bugün daha çox texniki ləvazimatla bağlı olan planlarınız reallaşacaq. Bugün sükan arxasında az oturmağınız məsləhətdir.
Xərçəng, bütün problemləri bugün həll etməyə çalışmayın. Həyat yoldaşınızla, yaxud da əziz adamınızla münaqişənizin olacağı ehtimal edilir. Səbirli olmağa çalışın. Şir, gün romantik münasibətlərin başlanğıcı üçün əlverişlidir. Qohumlarla münasibətlərdə bugün diqqətli olun, yaxınlarınızın xətrinə dəyə bilərsiniz. Qız, gün nə qədər maraqlı və şən keçsə, gərginlik azalmayacaq. Gücünüzün bərpası üçün istirahətə ehtiyacınız var. Özünüzü bu imkandan məhrum etməyin. Tərəzi, çoxdan gözlədiyiniz xəbəri eşidəcəksiniz. Bürcün nümayəndələri enerjili və cazibədardır. Bugün təməli qoyulacaq işlərdə siz aparıcı rol oynayacaqsınız. Əqrəb, bugün hamı sizi tərifləyəcək, dəstək verəcək. Kimlərdən ki xoş söz eşidəcəksiniz, onlara etibar etmək olar. Günün hadisələri ilk baxışdan gözlənilməz görünsə də, bunda sizin də günahınız var. Oxatan, səfər gözlənilir, amma ürəyiniz heç getmək istəmir. Yola çox pul xərcləyəcəksiniz, vacib sənət itkisi də gözlənilir. Oğlaq, günün əsas hissəsini yola getmədiyiniz adamla keçirmək məcburiyyətindəsiniz. Sonradan isə emosiyalarınıza hakim kəsilmədiyiniz üçün peşman olacaqsınız. Planlaşdırmadığınız xırda alış-veriş əhvalınızı qaldıracaq. Dolça, özünüzdən narazısınız, işinizi çətinə salmayın. İstənilən halda çıxış yolu var. Sakitləşsə, soyuq başla situasiyanı incələyə bilərsiniz. Balıqlar, gün qayğılı olacaq. Yüksək intellektual qabiliyyətiniz yaradıcılıq imkanlarınızın genişlənməsinə gətirib çıxaracaq. Ətrafdakılar bunu görməzlikdən gəlsələr də heyfsilənməyin. Vaxt gələcək, onlar da bunu etiraf edəcək. Bürclərdən agah olduq. Bəzən isə deyirik ki, mən sanki bu sözü eşitmişəm, mən sanki bu hadisəni yaşamışam, mən bunu öncədən bu bilirdim. Hə, bunu çox vaxt dejavu adlandırırlar. Bir də bunun tam əksi var. Aha. Yaşanmış hadisəni heç yaşanmamış kimi hiss edirsən ki, yox, mən bunu heç yaşamamışam bu anı. Hə, mən burada olmuşam, bu məkanda olmuşam, adamda olur hər yerdə. Hə. Amma onun adı nə idi bilmədim, o yadımdan çıxartdım. Biri dejavüdür. Yaşadığın hadisəni əgər xatırlayırsansa, buna dejavu deyilir, bir də onun tam əksi var. Ümumiyyətlə görək, bu halı necə yəni adlandırırlar, nədən yaranır? Çox əslində, bu dejavu halından danışanda Nolanın filmi yada düşür. Və filmin adı yadımdan çıxdı. Orada bütün o paralel aləmləri izah edirlər. Sanki yaşadığımız dejavu bir başqa aləmdir. Təbii ki, bunun elmi təsdiqi yoxdur. İstənilən halda mövzunu araşdırmışıq, görək nə deyirlər. Sanki 2 il əvvəl əlimdə bu mikrofonu tutub, elə burada olmuşdum. Maraqlıdır. Məhz belə bir hadisəni əvvəllər yaşamaq hissi ilə bir çoxumuz qarşılaşmışıq. Belə olacağını bilirdim. Daha öncə bura gəlmişdim kimi cümlələri də tez-tez istifadə edirik. Ancaq bunun mümkün olmadığını bilirik. Bəs bu his bizdə niyə yaranır? Elə bir hal deyirsinizsə, yaşamışam bir neçə dəfə. Ola bilər ki, gördüyüm yuxularla bağlı. Ev ki, yuxuda görmüşəm, yuxuda alınıb da bu. Sonra real həyatda da görmüşəm. O, ümumiyyətlə, xas olan bir xüsusiyyətdir. Psixoloji gəzmə deyirlər ona. O, olur, hər bir insanda olur. Bu proses daha çox 15-25 yaş aralığında insanlarda rast gəlinir. Tədqiqatlar göstərir ki, insanların 1/3-ü həyatları boyunca ən azı bir dəfə bu halı yaşayırlar. Termin ilk dəfə 1876-cı ildə fransız fizik Emile Boyraç tərəfindən işlədilib. Dejavü əslində insan beyninin qüsurudur. İnsan beyninin səhvidir. Əslində belə bir şeylər heç vaxt olmur. Çünki qısa müddətli yaddaş anidən keçir uzun müddətliyə və insan elə bilir ki, bunu görüb, amma əslində elə deyil. Həmin hadisəni və həmin o informasiyanı eşitdiyi, gördüyü anlayışı indi görür. Bundan əvvəl belə buna oxşar bir hadisə görüb, amma məhz bunu görmür. İnsanlarda nevroz halları əgər çox olursa, yaşından asılı olmayaraq, insanlarda iki mexanizm pozulur. Yəni, mən bunu etməliyəm, amma etmək istəmirəm. Və yaxud əksinə, mən bunu etmək istəyirəm, amma edə bilmirəm. Bax, bu iki mexanizm arasında pozuntu baş verəndə, nevrotik əlamətlər başlayır. Bu məcburiyyət qarşısında qalanda, beyində qısa müddətli yaddaşla uzun müddətli yaddaş arasında uçurum əmələ gəlir. Əlaqə itir və insana da anidən olaraq hesab edir ki, mən bunu görmüşəm. Psixoloq Rafiq Allahverdiyev deyir ki, əslində bu proses heç də yuxularla bağlı deyil. Yuxu tamam fərqli bir şeydir. İnsan yuxuda yalnız
bələd olduğu, insana tanış olduğu informasiyaları, hadisələri görə bilir. İnsan həyatında görmədiyi bir əşyanı, meyvəni, münasibəti və yaxud nə isə heç vaxt yuxuda görə bilməz. Məlumat üçün deyim ki, fransız sözü olan deja artıq büyü isə görülüb mənasını verir. Psixologiyada bunun əksi olan hadisəyə jamüvü deyilir. Zemfira Rəcəb, Günel Məmmətyarlı, İbrahim Orucov, Seymur Səmədov, ATV Səhər. Mövzudan danışdıq, mövzunu araşdırdıq, əməkdaşımız Günel bu barədə danışdı. İndi bizim digər əməkdaşımız Ruhiyyə Balakişeyeva canlı bağlantıdadır. O hər zaman maraqlı bağlantıları ilə diqqəti cəlb edir. Görək, bu dəfə hardadır və nədən danışacaq? Hüseyin Cavid Parkında olmalıdır. Sabahın xeyir Ruhiyyə. Sabahın xeyir Ruhiyyə, buyur. Salam, sabahınız xeyir olsun Nigar və Abbas ağa. Bəli, biz hazırda Zabitlər Parkındayıq. Çox düzgün qeyd elədin Abbas ağa. Həmişə çalışıram ki, maraqlı sujetlər hər şeyə gətirim, canlı bağlantılar eləyim. Elə bugün də çox maraqlı bir marafondayam, kitab marafonundayam. Bu kitab marafonu, kitab qurdu birinci yay oxu marafonu adlanır. Və burada şagirdlərin yay tətilini daha səmərəli, daha xoş keçirə bilməsi üçün hər cür şərait yaradılıb ki, onlar yetər ki, kitablardan mənim istəyərək məlumatlı olsunlar. Və burada təhsilin inkişafı fondu və Azərbaycan Nəşriyyatlılar Assosiasiyasının birgə təşkilatçılığı ilə marafon keçirilir və bu marafonda sadəcə 12-16 yaş arası şagirdlər iştirak eləyə bilər. Həmçinin onu da deyim ki, şagirdlər burada müxtəlif hədiyələr, pul mükafatları da qazana bilərlər. Məsələn, pul mükafatı olaraq birinci yerə çıxan, qalib gələn şagirdlərə 1000 manat, ikinci yerə çıxan, qalib gələn şagirdlərə 500 manat, üçüncü yerə isə 300 manat təyin olunacaq və onunla yanaşı da hədiyələr və sertifikatlar da müəyyənləşdiriləcək. Daha ətraflı məlumatı mən istəyərəm ki, mənim müsahibim var, hansı ki bu marafonun layihə rəhbəridir, Səbuhi Şahmursu. Salam, necəsiz? Çox sağ olun. Buyurun, məlumatları bizimlə bölüşün. Birinci yay oxu marafonu biz deməli Nəşriyyatlar Assosiasiyasının üzvü olan nəşriyyatlar qoşulub. Burada 7 kitab iştirak eləyir. Və bu kitabların hamısı bizim yerli yazıçılara məxsusdur, yəni xarici və yaxud tərcümə ədəbiyyatı yoxdur. Bu 3 ay ərzində, deməli 26 iyunda deməli, elan olunub, olacaq, deməli, deadline olacaq 26 sentyabrda. 3 ay ərzində 12-16 yaşlı məktəblilər bu kitabları oxumalı, sonra əlbəttə ki 26 sentyabrdan sonra deməli, sınaq mərhələsi iki mərhələdə keçiriləcək. Birinci mərhələdə onlayn deməli, üzərindən olacaq və orada bütün yarışçılar iştirak eləyə biləcək. Və oradan deməli, ən çox bal alan 10 nəfər deməli, offline studiya şəraitində olan deməli, bir formata qoşulacaqlar ki, orada da artıq birinci və ikinci və üçüncü yerlər təyin olunacaq. Kitabların hamısı çox maraqlı kitablardır, həmin yaş qrupunu əhatə eləyən kitablardır. Və biz inanırıq ki, daha çox şagird qoşulacaq və yay ərzində deyək ki, də vaxt çox olur, məktəb olmur, dərs olmur. Planşetdən, telefondan daha uzaq olacaqlar və daha səmrəli keçirə biləcəklər var. Bəs ayın neçəsinə kimi davam eləyəcək bu marafon? Marafonun yəni son günü 26 sentyabrdır. 26 sentyabrda artıq oxu müddəti bitəcək, yəni 3 ay bitəcək. Ondan sonra artıq birinci onlayn olan deməli, sınaq imtihanı elan olunacaq. 7 kitab əsasında olacaq, düzdür? Bəli. Bu kitabların adlarını çəkə bilərik? Əlbəttə, birincisi Aynur Cavidlə Cəmilə Məmmədlinin deməli, Səyyah Bilgə kitabıdır. İkinci Aminin Tuflinlər kitabıdır. Üçüncüsü Əziz Yaqubzadənin Məktubunuz var kitabıdır. Dördüncüsü Əziz Sultanın Əjdahaların Sirri kitabıdır. Beşincisi Reyhan Yusuf qızının Yaşıl Gözlü Qız kitabıdır. Fantastik janrdadır. Mürşid İsmailzadənin Əjdaha Qardaşlığı kitabıdır. Və sonuncusu Rövşən Abdulloğlunun Mən Yeməli Deyiləm kitabıdır. Bu 7 kitab 12-16 yaş qrupunu, yəni metodoloji cəhətdə əhatə eləyə bilir. Təşəkkür edirəm Səbuhi bəy. Elə isə siz kitabları imzalayacaqsınız. Bizim burada şagirdlərimiz də var. Az yaşlı uşaqlarımız da var. İstəyirəm onların yanında əyləşim. Və onu da qeyd edeyim ki, həmçinin layihənin rəhbəri ilə yanaşı layihənin müəllifi də bizim yanımızdadır. Müəllifindən də Cəmilə xanımdan da öz fikirlərini bölüşməyini istəyirəm. Buyurun. Təşəkkür edirəm. Mən əslində çox sevincliyəm ki, bir müəllif kimi belə bir
marafonda mənim də kitabım seçilib. Çünki düşünürəm artıq Azərbaycan ədəbiyyatı yeni bir mərhələ yanır. Öz müəlliflərimiz uşaq ədəbiyyatını formalaşdırır və bizim ədəbiyyatımızla, bizim yazdığımız kitablarda da növbəti nəsil kitab qurduları yetişir və bu marafonda onların mütaliəliyini həm artırmağa, həm də ki, daha çox kitablar sevməyinə kömək edəcəyini ümid edirəm. Və bu qədər. Çox sevincliyəm. Təşəkkür edirəm. Çox sağ olun. Elə isə bizim yanımızda şagirdlərimiz də var. Necəsiniz? Salam, adın nədir sənin? Salam, adım Xədicədir. Xədicə, ən çox hansı janrda olan kitabları xoşlayırsan? Bədii janrda olan kitabları sevirəm daha çox və dünya klassikləri oxuyuram. Neçənci sinifdə təhsil alırsan? 8-ci sinifə keçirəm. 8-ci sinifdəsən. Bəs ən çox sevdiyin kitab hansıdır? Mən yəni kitabları seçmirəm, çünki hər biri mənim üçün çox dəyərlidir. Nə gözəl fikir ki, hər biri bizim gözəl qızımız üçün dəyərlidir. Bəs yaxşı, sən burdan dostlarına nəsə demək istəyirsən, sənə birgə mütaliə eləsinlər? Bəli, çox istəyərdim ki, onlar da bu marafona qoşulsunlar, onlar da bu marafona dəvət edirəm. Çünki yay üçün çox gözəl bir aktivitədir bizim üçün. Təşəkkür edirəm. Sənin adın nədir? Malik İsrafilli. Malik, bəs sən hansı janrda olan kitablar oxuyursan? Ən çox fantastik janra maraq göstərirəm. Bəs ən çox sevdiyin kitab hansıdır sənin? Hər kitabı sevirəm, amma ən sevdiyim Zaman Maşını kitabıdır. Kitab oxumağı çox sevirsən. Nə qədər vaxt ayırırsan? Gündə 15-20-25 səhifə oxuyuram. Maşallah sənə. Onda yay tətilində mən belə başa düşdüm ki, sən ancaq kitab oxuyacaqsan. Həm əylənəcəm, həm kitab oxuyacam. Dostlarına nəsə demək istəyirsən? Buradan dostlarıma onu demək istəyirəm ki, gəlin tətilimizi səmərəli keçirdək. Bu marafana qoşulaq. Biz həm maddi, həm də mənəvi qazanırıq. Çox gözəl, təşəkkür edirəm. Bizim bugünlük canlı bağlantımız bu qədər. Sağ olun, salamat qalın. Təşəkkür edirik Ruhiyyəyə, çox sağ olsun və əlbəttə ki, mütaliə hər zaman lazımdır elə uşaq yaşlarından o mədəniyyəti aşılamaq lazımdır ki, artıq sonradan bir vərdişə çevrilsin. Təbii ki, sizə deyəcəklərimiz, çatdıracaqlarımız da çoxdur. Biz az öncə elan elədik ki, hədiyyə də qazana bilərsiniz. Bunun üçün biz 4 rəqəmi səsləndiririk və siz də həmin rəqəmi Instagramda son paylaşımın altında şərh bölməsində qeyd edirsiniz. Doğru rəqəmi qeyd edənlər arasında bir nəfəri təsadüfən proqram vasitəsilə seçib canlı yayıma qoşuruq, 3 sualı ünvanlayırıq və sponsorumuz İDE Parfümdən bizdən hədiyyə qazanır. Rəqəmi hazırda səsləndirim. 01-01-01-01. 4 rəqəmi yazırsınız Instagramda şərh bölməsində və bizdən hədiyyə qazanmaq şansını qaçırmırsınız. Qısa fasilədən sonra yenidən bir arada olacaq. Odur ki, gözünüz ATV Səhərdə olsun. İfaçı qonağımız da bizdən bərabər olacaq. Damla, damla, içine Sevda Əliqızı ATV Səhərin qonağı olub, yaradıcılığından danışacaq, səhərimizə rəng qatacaq. Yorulmadı sınavlardan, ne sen ne de ben.
sevgim, bir köprüm kimi büyüyür her an içimde, bir ülkem kimi özünde yoksan, özüm olmazsan, benim bu dünyanı gören gözüm olmazsan, sönen değil ki ne kadar bakışlar baksa küle dönmez ki üstümüze okta yaksa, bu bir hayattı acısı bu şirini bu bele sevdanın denizi var derini bu ne sen ne de ben bu sevgiden vazgeçmedik ne sen ne de ben başka bir alem seçmedik ne sen ne de ben yorulmadısın ağlardan ne sen ne de ben. Təşəkkür edirik Sevda xanım bizlə bərabərdir. Sabahınız xeyir Sevda xanım. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun mənim əzizlərim. Xoş gəlmisiniz. Darıxmışdım siz üçün çoxdan. Çoxdan da sizi görmürük. Ona görə dedik ki elə studiyamızın qonağı məsələ siz olasınız. Çox sağ olun. Mən buradan bütün bizə baxan tamaşaçıları salamlayıram. Sabahınız xeyirli olsun, uğurlu olsun, şərli olsun. Gözəl-gözəl işlər arzu edirəm hər kəsə. Təşəkkür edirəm. Bir yay təravəti ilə studiyamıza təşrif edirəm. Bəli, maşallah. Həmişə olduğu kimi, necə deyərək, çox belə şıqsız. Təşəkkür edirəm. Necəsiniz, neyinirsiniz? Çoxdan sizi görmürük, Sevda xanım. Bəli, hə. Qış geyimində idim. Mən baxıram ki, biz sizlə qışda görüşmüşük. Qışda görüşmüşdük. Əslində, suallar çoxdur. Sadəcə bilmirik, haradan başlayaq ki, hamısından agah olaq. Oradan başlayaq ki, bu il, deməli, çox gözəl il keçdi mənim üçün əvvəla. 2-3 gün bundan qabaq mənim doğum günüm idi. Sizi rəydən təbrik edirik. Məni təbrik edibsə, sağ olsunlar, təşəkkür edirəm. Yaş kompleksiniz var, yoxsa yox? Heç qətiyyən yoxdur mənim yaş kompleksim. 64 yaşım oldu mənim. Allah hər kəsə... Siz bunu 44-də deyin yəni. Siz bunu 44-də deyə bilərsiniz. Yox, demirəm. Demirəm, çünki bilirsiniz niyə? Məni tanıyanlar bilirlər ki, mənim artıq... Böyük bir oğlum var, yəni 3 nəvəm var, nəvəmin böyüyün 19 yaşı var. Mən necə deyə bilərəm, mənim 40 yaşım və ya 45 yaşım. Maşallah, maşallah. Bəs nədir siz cavan saxlayan? Nədir Sevda Əli qızının sirri, cavanlıq sirri? Bilirsiniz, burada belə bir sir yoxdur. Sadəcə olaraq mən çalışıram həyatda heç kimin qəlbinə dəyməyim, heç kəsə pisliyə eləməyim, qeybət sevmirəm, qətiyyən xoşlamıram. Yəni, hər zaman istəyirəm ki, insanlara başardığı qədər yaxşılıq eləyim, yaxşı aura ilə onlara yaxınlaşım. Mənim özümün, hətta məsəl üçün, əhval ruhiyyəm pis olsa, mən o əhval ruhiyyəmi heç kəsə ötürməyə xoşlanmıram, sevmirəm. Yəni, xoş niyyətlisiniz, çalışırsınız ki, hər kəsə xoş enerji ötürəsiniz ki, sizə də bax elə o geri dönsün. Sevda xanım, çoxdan sizə görmürük, ifalarınızdan danışaq. Təbii ki, siz elə ifaçılardansınız ki, hər zaman nəsə edirsiniz? Yəni, demirsiniz ki, bu qədər bəsdir, kifayət də artıq. Yox, yox, heç vaxt, heç zaman bəs bilirsiniz haçan olur. O vaxt ki, sən səhnədən tamamilə uzaqlaşdın, onda hə, orada... Burada bəs eləmək olar. Amma nə qədər ki, sən səhnədəsənsə, hələ hara bəsdir. Yeni-yeni mahnılar yazmaq lazımdır. Əgər sən tamaşaçıların qarşısına çıxırsansa, təbii ki, səndə yeni bir nəsə tamaşaçılar səndə eşitmək istəyir, görmək istəyir. Mən də çalışıram öz sənətimi, məsəl üçün, daha da gözəlləşdirim. Daha da yeni mahnılarla səhnəyə çıxım, yəni efirlərdə olam.
Var, mahnılar çoxdur. Yəni aranjmandadır artıq bir neçə mahnılarım. İnşallah bu ya yəqin ki onlar ərsiyə gələcək, tamaşaçılar tərəfindən də eşidiləcək. Ümumiyyətlə hər zaman biz vurğulayırıq ki, musiqi ruhun qidasıdır. Elə ölkəmizdə də musiqiyə böyük töhfə verilir. Mədəniyyətimizin əvəz olunmaz bir hissəsidir. Elə Heydər Əliyev mərkəzinin parkında caz konserti keçirilib. İyulun 3-də başlayan Beynəlxalq Bakı Yay Caz Günləri iyulun 7-sinə dək davam edəcək. Odur ki, belə bir fürsəti bəli dəyərləndirmək lazımdır. Beynəlxalq Bakı Yay Caz Günlərinin 3-cü günü caz sevərləri açıq məkanda Heydər Əliyev mərkəzinin parkında toplayıb. İyulun 5-də keçirilən konsertdə Gürcüstanlı piyanoçu, aranjmançı, Berkli Musiqi Kollecinin professoru Georgi Mikaze də çıxış edib. O, Fransada olan musiqiçilərlə birgə tanınmış gürcü bəstəkarlarının caz improvizasiyalarını ifa edib. Burada konsertdə olmaq sevinclidir. Əlbəttə ki, bugün Bakıda keçirilən caz konsertində olmaq, Bakıda keçirilən bu proyektin bir hissəsi olmaq mənim üçün çox önəmlidir. Və ayın 3-ü başlayan konsertdə bugün ilk dəfə çıxış edəcəyik. Bu layihənin davamı olaraq orkestr qrupunun daha bir çıxışı isə ayın 7-ci reallaşacaq. Caz axşamında həmçinin Azərbaycan cazının banisi olan Vaqif Mustafazadənin adını daşıyan 2 nömrəli uşaq incəsənət məktəbinin şagirdləri, piano ifaçıları da Heydər Əliyev mərkəzinin parkına toplaşanlara gözəl əhval-ruhiyyə bəxş ediblər. Vaqif Mustafazadə adına 2 saylı uşaq incəsənət məktəbinin 7-ci sinif şagirdiyəm. Bugün mən Vaqif Mustafazadənin fantaziya əsərini ifa edəcəm. Çox qürur vericidir. Səhnəyə çıxmazdan əvvəl bir qədər həyəcanlıydım, amma bura gələndə, səhnəyə çıxanda həyəcan itir. Hətta alətlərlə musiqini ifa edəndə bundan həzz alırsan. Bugün mənim ən çox sevdiyim bəstəkarın, Əzizə Mustafazadənin əsərini ifa edəcəm. Bu mənim üçün çox qürur vericidir. Artıq 5-ci dəfədir ki, təşkil edilən Beynəlxalq Bakı Yay Caz Günləri qapalı məkanlarla yanaşı açıq havada da keçirilir. Bu isə caz günlərinin əsas məqsədinə caz musiqisinin daha geniş auditoriyaya təbliğ edilməsinə xidmət edir. Əkbər Allahverdi, Günel Məmmədiyarlı, Həsən Qadadaşov, ATV Səhər. Cazın ümumiyyətlə bir başqa ovqatı olur da. Həqiqətən, cazı dinləyəndə insan başqa bir əhval-ruhiyyə keçir. Seyda xanım, cazla aranız necədir və caza münasibətiniz maraqlıdır? Mən çox sevirəm cazı. Düzdür, mən o yolda deyiləm, yəni caz ifaçısı deyiləm. Amma çox xoşum gəlir, sevirəm. Yəni ki, dəfələrlə mən, məsəl üçün, görəndə gözəl bir cazı mən qulaq asıram. Seyda xanım, bəs ifaçının, müğənninin bir istiqaməti olmalıdır, yoxsa o bütün istiqamətlərdə yönələ bilər. Əgər başarırsa bütün istiqaməti, o elə çox gözəl bir şeydir. Başarmırsa da güclə olmur axı heç. Yəni məcbur alınmayacaq da bir var ki. Məcbur alınmaz. Sevda xanım, ümumiyyətlə olubmu ki, hər hansı bir janrı risk edəsiniz, ora müraciət edəsiniz özünüz üçün? İfa eləmişsiniz, sonra demişsiniz, yox, tamaşaçıya bunu göstərməyəm. Cazdan başqa hər şeyi ifa eləmişəm. Ha, bircə caz olmayıb. Bizim üçün belə nəsə ifa eləyə bilərsə, amma biz deyək ki, yox, bu Sevda xanım deyil, belə başqa sizi tərsə gərək. Ola bilər elə bir şey. Çox maraqlı olar. Yəni, yaradıcılığınızda elə bir mahnı olsun ki, deyək ki, hə, bax, Sevda xanım bu janra müraciət elədi, bunu ifa... Yəni, bundan sonra ola bilərmi elə olsun? Onu canlı oxuya bilmərəm hal-hazırda, çünki ona alətlər lazım, musiqi lazımdır. Bax, mən, məsəl üçün, ingilis oxumuşam, mən ərəbcə oxuyuram, mən fars dilində oxumuşam, mən rus gözəl mahnıları oxuyuram. Yəni, bütün əcnəbi dillərdə mən oxuyuram və seçilmir mənim, məsəl üçün, ses tembrimdə mən hamısı düşür mənim sesimə, yəni. Yəni, bilinmir ki, bunu Sevda oxuyur. Yəni, onu demək istəyirəm də. Həmin xalqa aid boğazdan da belə deyək. Yəni, ərəbi ərəb kimi oxuyuram, rusu rus kimi oxuyuram. Hətta bir neçə dəfə qulaq asıb, Şeva, bu sən deyilsən axı, bu rus mu? Dedim, mənəm. Arxaylıq, o mənəm. Yəni, mən özüm rus sektoru qutarmışam, yəni mənim dilimdə o təmiz alınır. Deməyəm odur ki, bütün ləhcələrdə, bütün dillərdə mən çox təmiz oxuyuram. Bu da yəqin. Bəs, Sevda xanım, maşallah, artıq neçə ildir siz səhnədəsiniz? 45 ildir. 45 ildir. Maşallah. Mən bayaq hətta deyirəm ki, siz deyək ki, mən 45 yaşım var. Yarım əsrə yaxındır. Ömrüdür, Sevda xanım. Allah hər kəsə elə ömür versin. O illərə baxanda nəyi deyirsiniz ki, bax, kaş bunu belə eləməzdim, kaş bunu belə eləyərdim? Çox şeylər var həyatımda, elə şeylər var ki, düzdür. Hər bir insanda o var. Deməsin kimsə ki, məsəl üçün, yox, mən heç vaxt düşünməmişim, mənim hər işim gözəl olub, yaxşı olub. Xeyr, hər bir insanın keçmə-keçdiyi yolları olur, yəni
aşağı da düşürsən, yuxarı da qalxırsan, yəni. Məndə də olub, kədərli günlərim də olub. Elə vaxtlar olub ki, istəmişəm imtina eləyim mən bu sənətdən. Sonra baxmışam ki, yox, mənə bu sənət çox şeylər verib. Belə düşüncələrim çox olub. Ən dibə düşəndə ən yüksəyə sizi nə qaldırır, nədir motivasiyanız? Çox elə deməzdim ki, ən dibə düşmüşəm. Yəni, elə şeylər var ki, mən onu vaxtında eləməmişəm. Ona peşmançılıq çəkirəm ki, mən bunu geri vaxtında eləyəydim. Məsələn, indi tam başqa cür olardı. Bax, belə bir şeylər olub. Məncə, bugün bizi izləyən tamaşaçıları da intizarda saxlamayaq və deməyək ki, sonra kaş Sevda xanımdan yenə çox mahnı dinləyəydik. Hazırda məqamıdır. Məncə, dinləyək sizi, Sevda xanım. Dinləyək, gəlir.
təşəkkür edirik Sevda xanım. Çox gözəl əhval-ruhiyyəli bir mahnı. Təşəkkür. Niyaməti Musayev mahnısıdır. Bəli, bəli. Buyurun. Əlbəttə ki, indi biz mahnıdan da danışaq, ümumiyyətlə yaradıcılığınızdan danışmaqda davam edəcək. Bizim viktorinamız olar hər gün. Hülya Ayalı adlı izləyicimizi izləyicilər arasında seçmişik və onu canlı yayıma qoşmuşuq. Sabahınız xeyir olsun. Necəsiz? Çox sağ olun, yaxşıyam. Nədir? Həmişə yaxşı olasınız. Hülya xanım, səsiniz niyə belə alçaqdan gəlir? Yaxşıdır. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Siz necəsiniz? Biz də yaxşıyıq, çox sağ olun. Hədiyəni sizə qazandıra bilsək, əhvalımız 1-5 yüksələcək. Çünki neçə gündür deyirik ki, hədiyələri qazansınlar, qalıb yanımızdadır. Hazırsınızsa, sualı sizə ünvanlayaq. Bəli, buyurun. Sonuncu dəfə futbol üzrə dünya çempionatında hansı ölkə qalib gəlib? Manchester. Bir dəqiqə fikirləşək, əlifba sırası ilə gedək, birincidən başlayaq. Futbolun vətəni. Argentina. Hə, doğru tapdınız. Deyin, ucadan deyin. Argentina. Bəli, Argentina. Azərbaycanın ən hündür zirvəsi? Bazar düzü. Bazar düzü, doğru cavabdır. Bəli, düz cavab vermişsiniz. ATV Səhər sözündə neçə sayit var? Tez. Üç. Tam doğru. Siz hədiyəni bizdən qazandı sponsorumuz. İndə pərfümdən hədiyə sizindir. Əlaqə saxlayın. Amma sağ olun, yaxşılığımda heç vaxt unutmayın. Alal xoşunuz. Gözəl günlərə işlədəsiniz. Təşəkkür edirik sizə. Növbəti qaliblərdən də biri digər tamaşaçılarımız ola bilər. Fürsəti qaçırmayın, hər gün canlı yayıma baxın. Sevda xanımla söhbətimizə davam edək. Sevda xanım, bizim bugünkü mövzumuz qonşulardır. Siz necə, razısınız qonşularınızdan? Elə gözəl mövzuya toxundunuz. Doğrudan. Mənim bir qonşularım var ki, valla qohumdan irəlidirlər bəlkə mənə. Çox gözəl qonşularım. Əsil atılar misalındakı kimi də, yaxın qonşularla qohumdan yaxşı. Birdi, ikidi, üçdi. Mənim demək olar ki, ətrafım hamısı yaxşıdır qonşular, amma sırf belə ən yaxın mənə qonşu, mənim elə bir solumdur. Mən həyət evində yaşayıram. Yəni, mən evimi... Adını deyin, sevinsinlər də. Görsünlər ki, siz onları hər zaman xatırlayın. Cahan xanım, yəni bunlar hamısı, Fuad qardaşım, yəni oğlu, çox gözəl qonşurlar, valla Allah and olsun. Mən elə evdən çıxanda, elə arxayın çıxıram ki, hətta neçə günlük gedəndə açarım, evimin də açarı, həyətimin də açarı, onlar da olur, nəzarət eləyirlər. Nəsə lazım olanda məndən qabaq görürəm ki, eləyirlər, hazırlıq görürlər mənim üçün. Hətta mən Türkiyə gedəndə, məsələn, keçən illəri gəldim, açarımı da vermişim. Gəldim, gördüm, ev eşiyim tərtəmiz, havalandırıblar, gözəl. Nə gözəl, nə gözəl. Belə qonşunu... Mənsiz ola bir ki, məsəl üçün, nəsə bir hazırlayanda, mənsiz onu yemirlər, məni gözləyirlər ki, mən gəlim, mənimlə bərabər keçinlər. Onda onlar köhnə qonşulardır. Yox, bu təzədir. Bu təzə qonşularımdır. Yox, məni çox sevirlər orada, hamı doğrudan da. Sədiq xan, maraqlı, həmin əraziyə siz 5 ildir köçmüsünüz, yoxsa onlar 5 ildir gəlin? Eyni gəlmişik. Eyni, hə, eyni məqamda köçmüsünüz. Amma deyim ki, mənim köhnə qonşularımda, əvvəl mən Sovetski məhəlləsində yaşamışam, orada da mənim köhnə qonşularım, indiyənə qədər biz əlaqəmiz var, onlar da çox gözəl. Nə bilim, mən deyəndə ki, mənim qonşularım yaxşıdır, mənə də yəqin sən yaxşısan ki, mən qonşulardan həmişə razı olmuşam, həmişə hər zaman. Adətən belə münasibət, belə qonşuluq münasibəti deyirlər ki, biz köhnə qonşuları ona görə, çünki təzə qonşuları tanım. Amma sizin təzə 5 illik qonşu belə... Təzə, hə, heç 5 il tam olmayı belə. Hələ bunun 15 ildən sonrası... Deməli, insan özündən asıddır. Çünki yola getməyən qonşular var, problem yaşayan qonşular var. Mən problem yaşamamışam, heç vaxt qonşulardan problem olmayıb məndə. Maşallah. Peki, bütün tamaşaçılardır bir də. Mən əslində tamaşaçıları nəzərdə tuturam ki, tamaşaçılar sizə paxılıq eləyəcəklər ki, nə gözəl. Çünki indi bizim təzə qonşularımız var, heç mən tanımıram ki, qonşular kim deyən, çünki təzə gəldilər. Amma köhnə qonşular yadıma gəlir ki, əvvəllər, belə deyək də, həyətimizdə samovar çay olurdu, Novruz bayramında hamı ton. Bizdə, məsəl üçün, indi hal-hazda elədir. Məsəl üçün, dünən mən el şənliyindən gələndə mənə zəng elədi qonşu ki, samavar qoymuşuq deyir, haçan gəlirsən, Seva, deyirəm ki, bir yarım saatə gəlim, hə, sənə gözləyirik. Belə qonşunu kim istəməz, belə qonşunu kim istəməz. Maraqlıdır ki, sənət dostları ilə necə, düz deyil, o qonşuluq sayılmır, amma qonşu sənət dostları olur da, düz deyil, qonşuluqla bağlayırıq onu. Məndə qonşuluqda sənət dostlarım yoxdur. Ümumiyyətlə, mən açıq deyim də, mən xoşlamıram yalandan deyim, mən sənət aləmi ilə çox yaxınlıq eləmirəm. Nə bilim, bu mənim xüsusiyyətimdir. Məncə xüsusiyyət deyil, sizə nəsə elə bir... Xarakterdadır, nə bilim, mən nəsə... Yəni ki, nəsə görmüşsünüz ki, bu belə olur. Yox,
Yok, çok şeyler görürüm. Ona göre ben biraz uzağım. Yani böyle nece dostluk yok. Yani münasibet salam var. Melek de, salam melek var. Münasibet var. Sonra kiminse mesela için bir hayır işi olanda ben kalmıram el işlerden. Yani gel şimdi bu belençin olur. Ama sırf dostluğu gitmeye gelmeye evde bir yakınlık elemi o yoktu bende. Hə, o baxımdan ehtiyatınızı saxlayırsınız. Bəli. Ümumiyyətlə, təcrübəçi olan şəxslərə hər zaman qulaq asmaq lazımdır. Onların məsləhətlərini dinləmək. Düz deyim, siz bundan bağlı işlə demədiniz, amma sizin atdığınız addımlar da bir örnəkdir də əslində. O zaman siz bu sənətdə, belə deyək də, çox görürük ki, deyirlər ki, biz ondan çox yaxın dostuq. Bu sənətdə elə də dostluğa inanmırsınız, yoxsa yox? İnanmıram, yox. Deməli, yaşananlar var ki, belə məqamlar olur. Sevdə xanım, biz sizi təbii ki, tez-tez görmürük. Efirlərdə düzdür, tez-tez olmursunuz. İndi bilməm, bəlkə də bizim efirdə olmuram, bir... Olmuram, başqa efirlərdə də oluram. Hə, yəni, mən çox gec çıxıram. Dəfələrlə mənə sual verirlər ki, Sevdə xanım, sizi görmək istəyir efirdə. Deyirəm, vallax, mən əvvəla elə də can atmıram efir üçün. Hə, mən onu demək istəyirdim ki, o qədər də marağınıza deyil ki, hər gün efir üçün bilirsən niyə? Çünki mən vaxtında o qədər efirlərdə olmuşam ki, yəni o kanaldan bu kanala, o kanaldan bu kanala çox olub məndə efirlər. Artıq doymuşam yəni demək olar. Efirlərdən doymuşam. Sənətimdən doymamışam amma efirlərdən doymuşam. Bir də ki elə şey var ki, ora mən məsələn özümü məsləhət görmürəm. Orada görmürəm mən o efirdə. Ona görə də getmirəm. Bir də bayaq sizinlə bir söhbətimiz yarımçıq qalmışdı. Mənə çox maraqlıdır. Bax, deyirsiniz 45 ildir bu sənətdəsiz. Və sizin də hansı peşmanlıqlarınız var? Bugün yeni başlayan ifaçılara nəyi məsləhət belə bilərsiniz? Mənim məsləhətim odur ki, çalışsınlar, öncə öz sənətlə məşğul olsunlar, sənətlərini daha da inkişaf elətdirsinlər. Nəinki tez-tez efirə çıxmaq, tez-tez özünü reklam eləmək, tez-tez, məsəl üçün, başqa-başqa, yəni bizim mentalitetimizə uyğun olmayan bir qeyimlərlə efirə çıxmaq, yəni bunlarla gündəmə gəlmək mümkün deyil. Ancaq gözəl ifa ilə, gözəl ifa ilə, gözəl sənətlə, gözəl yaxşı mahnılarla və çalışsınlar ki, biraz ara mahnılara az yol versinlər. Bizim gözəl bəstəkarlarımız var, arada bəstəkar mahnılar da oxusunlar. Yəni, təbii ki, sənəti də qorumaq lazımdır. Düzdür, nə qədər də buna cəhd göstərirsə, o ara mahnılara dediyiniz keyfiyyətsiz mahnılar yenə də səslənir, nümayiş olunur. Amma bu demək deyil ki, sənət yoxa çıxıb, sənət var. O da sadəcə olaraq YouTube-da o baxış sayıları trendə düşmək üçün milyonları elə deyək. Heç marağım olmayıb belə şey, inanın. Siz axam sosial şəbəkələrdə varsınız? Varam sosial şəbəkələrdə, hə. Yəni, belə sırf belə, yəni günlərlə, saatlarla mən orada oturmuram. Yəni, hər anınızı paylaşmırsınız? Yox, hər anı yox, hər anı paylaşmaq. Hərdən nəsə paylaşmaq. Ümumiyyətlə, necə düşünürsünüz? Bir ifaçı öz şəxsi həyatını paylaşmalıdır, bölüşməlidir, göstərməlidir, yoxsa yox? Ümumiyyətlə, mən sevmirəm şəxsi həyatı paylaşmağı, mən xoşlamıram yəni. Mən ola bilər şəxsi həyatımda ancaq ad günümü, məsəl üçün, bir balaca bir fragment qoya bilərəm orada, bax, belə bir şey. Nəvələrimi, məsəl üçün, hansı bir şən günü, xoş günü orada qoyuram, amma öz şəxsi həyatımı mən sevmirəm. Əsas odur ki, bugün bizlə xoş əhval ruhiyyənizi paylaşdınız, ifalarınızı paylaşırsınız və sonda yenidən sizin ifanızı dinləyəcəyik. Sizə təşəkkür edirik, Sevdə xanım. Mən sizə təşəkkür edirəm, səmimiyyətinizə görə. Bax, belə gözəl veriliş apardınız. Sizi görmək xoşdur və yenə də sizi əlbəttə ki, hər zaman olduğu kimi dəvət edəcəyik. Sağ olun, çox sağ olun. Sonda baş sponsorumuza təşəkkürümüz olacaq. Final çaya, 30 ildəki həyatımızda olan Final çaya öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilib və ölkəmizin bütün bölgələrində sevilərə içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti, dadı ilə Final çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, məkanlar dəyişsə də, Final çayın ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiiliyini qoruyub, süfrələrə dad qatan özəl günlərimizə, söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərə içilən Final çay öz Oğlum bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməli yanaşıb. Nostalji anlar da yaşadır. Final çayı o bir klassikadır. Mən isə ənənəni pozmuram. Sonda geyimimə təşəkkür edirəm. Podium Parka minnətdarlığım var. Bu yaz əhval ruhiyyəli geyim üçün Podium Parka çox sağ ol deyirəm. Əgər siz də belə geyimlər əldə eləmək istəyirsinizsə, yolunuzu Podium Parkdan salın. Ünvan Hüseyin Bala Əliyev küçəsi 4 ünvanında Memar Əcəm metro stansiyasının yaxınlığında yerləşir. Özünüz və təbiəti qoruyun. Bugünlük bu qədər. Sabah yenidən eyni məkanda, eyni saatda görüşəcəyik. Hələlik.
Çarşağını yeyip durma, durma. Dert donumu giyip durma, durma. Enişeyi deyip durma. Son sözünü söylemene. Dudağını yeyip durma. Dert donumu giyip durma. Enişeyi deyip durma. Son sözünü söylemene. Bir silah olan son sözünü söylemene.